Atasını qətlə yetirməkdə təqsirləndirilən oğlun məhkəməsi yekunlaşıb. Oğul ataya qardaşına görə əl qaldırıb. Siqaret çəkdiyinə görə ata oğluna sillə vurub. Atanın bu hərəkətini epilepsiya xəstəliyindən əziyyət çəkən, qardaşına qarşı zorakılıq kimi qiymətləndirən digər oğul əlini bıçağa atıb. İhtama görə hadisə 2023-cü ilin iyulun 9-u gecə saat 2 radələrində Nizami rayonunda baş verib. İstintaqla müəyyən edilib ki, Rəsul Yusifov eyvanda siqaret çəkdiyinə görə oğlu Elvin Yusifliyə irad bildirərək üzünə 2 dəfə sillə vurub. Epilepsiya xəstəliyindən əziyyət çəkən qardaşına qarşı edilən hərəkəti zorakılıq kimi qiymətləndirən Pərvin Yusifli atasından qisas almaq qərarına gəlib. Gecə saat 2 radələrində mətbəxtə məişət təyinatlı bıçağı götürərək atasının yataq otağına daxil olub. O çarpayda yarı uzanıqlı, ayıq vəziyyətdə olan Rəsul Yusifovun üzərinə gedərək onunla əlbəyax olub. Sağ əlində saxladığı bıçaqla üzünə, sinəsinə və bədəninin digər nahiyələrinə çoxsaylı zərbələr vuraraq atasını öldürüb. İbtidai istintaq orqanı Pərvin Yusiflinin əməlini Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə qiymətləndirib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbinə Məmmədzadənin sədrliyi ilə keçirilən prosesdə Pərvin Yusifli ifadə verib. O ifadəsində bildirib ki, qardaşım Elvin içəri girəndə atam siqaret çəkməsi ilə bağlı irad bildirib, 2 dəfə sillə vurdu. Atam Elvini zordan evdən çıxarmaq istəyəndə araya girərək belə etməməsini xahiş etdim. Sonra atam öz otağına getdi. Elvinlə oturub televizora baxanda qardaşın başının ağrıdığını dedi. Mətbəxə keçib bıçağı götürdüm və atamın yatdığı otağa girdim. Otağın işığını yandıranda atam gözlərini açıb nəyə görə gəldiyimi soruşdu. Heç nə söyləmədən üstünə gedib atamın bədəninə kör təbii şəkildə zərbələr vurmağa başladım. Hadisədən sonra evdən çıxıb şöbəyə getdim. Törətdiyim əməldən peşmanam. Hadisə baş verdi. Evdən çıxdın, hara getdin? Təslim olma gedin. Getdin çatdın, yadına düşür, geri çatdın. Yox. Ölmək yaxınlığında yaxınlığı. O istəyən xatırlı işlərin yəni? Niyə özünə getdin? Həyəcandan yoxsa hadisənin şokundan? Həm yolda izləyən şumak davamlı köldə təslim olmaya qarşı protokol var. Özür gedib təslim olub, bildirib ki, atasını bıçaq olub, xəsarət edib. Törətliyə məlum köldü şəkildə boynuna alıb. Şübhəli şəxs rütbə haqqında qərar həmin tarixdə tərtib olunub. Şuma protokolu 5.45-də. 9 yıl 5.45-də tərtib olunub. Zərər çəkmiş şəxsin hüquqi varisi Səlbinaz Yusifova ifadəsində göstərib ki, hadisə günü evdə olmayıb. İşdən gələndən sonra qonşusunun evinə keçib. Daha sonra öz mənzilimizdən səs-küy eşitdim. Evə qayıdanda bildim ki, oğlum atasını bıçaqlayıb. Məhkəmə iclasında Pərvin Yusifli ittiham üzrə özünü təqsirli bilib. Zərər çəkmiş şəxsin hüquqi varisi məhkəməyə ərzə təqdim edərək oğlundan şikayətinin olmadığını göstərib. Cinayət işində olan ekspert rəyindən müəyyən olunub ki, Pərvin atasına 7-dən artıq zərb indirib. Nazir, sağ döş boşluğuna nüfuz edən, sağ ağciyərinin yuxarı payını zərələyən bir, eşilmiş, kəsilmiş yara, döş qəfəsində ön səhvinin sağ yuxarı nahiyyəsində döş boşluğuna nüfuz etməyən bir ədəd eşilmiş, kəsilmiş yara, sağ yanaq nahiyyəsindən ağız boşluğuna keçən bir ədəd ağzın sol bucağına yaxın nahiyyəsində bir ədəd, sol çiğin quşağının ön səhvində bir ədəd, sol bağının yuxarı üçləbinin ön səhvində 2 ədəd deşilmiş, kəsilmiş yaralar və sağ əlin oğuz səhvində bir ədəd kəsilmiş, deşilmiş yara göz altı nahiyyəsində sıyır. Xəzarətlər həyatidir, ölümündən azar vələmələ gələ bilərdir. Qərarın təsvisiyyəsini göstərilən müddətdə 9-7-ci ayda uyğun gəlir. Məhkəmə Pərvin Yusiflinin könüllü polisə təslim olmasını, zərər çəkmiş şəxsin hüquqi varisi ilə barışmasını, onun gənc, səmimi ifadə verib, əməlindən peşman olmasını cəzanı yüngülləşdirən hal kimi nəzər alıb. Məhkəmə Pərvin Yusiflini elan olunan ittihamla təqsirli bilib. Məhkəmənin hökmü ilə Pərvin Yusifli 9 il müddətinə azadlıqdan məhrum edilib.